Qazqabul rayon Şorbaçı kənd tam orta məktəbi rayonun ən ucqar məktəblərindən biridir. Ucqar kənd məktəbi olmağına baxmayaraq şagirdlərin keyfiyyətli təhsil alması üçün məktəbdə hər bir şərait yaradılıb. Müasir fən kabinetlərində təhsil alan şagirdlər ildən ilə uğurlu nəticələr əldə edirlər. Məktəbə yeni təyinat alan müəllimlər də çox həvəslə çalışırlar. Ətraflı məktəbin direktoru Kamal Əsgərov danışacaq. Bizim məktəbimizdə inşallah 2023-2024-cü tədris ili üçün 11-ci sinifi və 9-cu sinifin hər iki buraxılış siniflərin birində 9-cu sinifdə 28 nəfər, 11-ci sinifdə isə 24 nəfər şagird məktəbi bitirəcəkdir. Həmin məktəbi bitirən şagirdlər son illər bizim kənddə bir ənənə, tendensiya halını alıb, ali məktəbə qəbul olan şagirdlərimizin sayı çoxalıb. Bu da bizim bu kəndçinin böyük bir, müsbət bir irəliləyişdir. Və mən xüsusilə onu da vurğulamaq istəyirəm ki, bizim bu Şorbaçı kəndi ərazisində, bu Udulu zonasında ümumiyyətlə qızlar təhsilə o qədərinə meyilli olmub. Amma son illər burada görülən işlərin nəticəsi olaraq ali məktəbə qəbul olan qızlarımızın sayı artıb. Və təsadüfü deyil ki, keçən tədris ilində 11-ci sinifi bitirmiş şagirdlərdən 8 nəfəri ali məktəbə qəbul olub, 8 ali məktəbə qəbul olan şagirdin 4 nəfəri qız uşağı olub. Və həmin o qız uşaqlarının ikisi çox yüksək balından, biri 488 balından, ikincisi isə 399 balla ali məktəbə qəbul olublar. Biri Bakı Dövlət Universitetinə qəbul olub yüksək balla, ikincisi isə Azərbaycan Pedaqoji Universitetinin Riyaziyyat İnformatika Fakültəsinə daxil olub. Və bu illəri qızlardan olan gözləntimiz daha çoxdur. Daha çoxdur. Keçənki tədris ilində 9-cu sinif bazasından 3 nəfər şagirdimiz kollecə daxil olub, 10-cu sinif dən 9-cu sinif bazası ilə bağlı 3 nəfər yenə də şagirdimiz kollecə daxil olub və 11-ci sinifi qutaran şagirdlərin içərisində də 3 nəfər şagirdimiz kollecə daxil olub ki, onun 2 nəfəri deməli tibb kollecinə daxil olub. Hər üçü qız uşaqlarıdır. Bu da bizim bu region üçün ələl-xüsus bizim bu Şorbaçı Paşalı kənd sakinləri üçün, hansı ki bu Şorbaçı kənd tam orta məktəbində təhsil alırlar, çox böyük göstəricidir və bu ilki qəbulumuzda da qızlarımız daha çox üstünlük təşkil eləyəcək. Demək olar ki, əksəriyyəti qızlardan ibarət olacaq. Çalışırıq, məktəbimizdə gənc kadrlarımız çoxdur. MİQ imtihanlarından keçib və Təhsil Nazirliyinin, Elm və Təhsil Nazirliyinin proqramına uyğun ucqar kəndlərdə çox səmərəli və bugünkü günün tələblərinə uyğun şəkildə öz işlərini qurub, şagirdlərin təlim və tərbiyəsi ilə ciddi şəkildə məşğul olurlar. İndi içəridə baxduz, baxmaduz. Və bir şeyi də qeyd eləmək istəyirəm ki, illər öncə bizim bu məktəbin pedagoji kollektivini təşkil edən müəllim heyəti kişilərdən ibarət olub. Burada cəmi bircə nəfər ali təhsilli qadın müəllimə olub. O, ibtidai siniflərdə dərs aparan ali təhsilli müəllim olub. Ondan başqa burada qadın müəllimə olmub. Amma son dövrlər MİQ imtihanından keçən müəllimlərimizin uzqar kəndlərdə də öz şərəfli peşələrini layiqincə yerinə yetirmələri baxımından burada da həmin qadınların nisbəti dəyişib. Artıq bizim məktəbdə 50-nin 50-yədir demək olar ki, gənc qadın müəllimələr.